Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda zəlzələ qeydə alınıb. Bu barədə Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Bildirilib ki, zəlzələ yerli vaxtla saat 01:58-də Qazax stansiyasından 28 km şimal-şərqdə Axstafa rayonunda qeydə alınıb. 3 magnitudada baş verən yeraltı təkanların ocağı 4 km dərinlikdə yerləşib.